Ben Süleymanlı Kerim İtibar olurum. Süleymanlı evlum. 8 günü səhər səhər mənə apardılar bölməyə. 29-cu bölməyə. 30 nəfər 5 saat mənə döydülər. Özüm deyə ağ ciyərim yoxdur. Cərrahiyə olunmuşam. Özüm 2009-2011 Mübariz İbrahimlə bir yerdə xidmət eləmişəm. İştirakçılarım orada olub döyüşdə. Bunları deyə onlar mənə 5 saat döyüblər. Özünüz də görürsünüz ki, gözüm nə günündədir. Yəni, insanı belə döyməzdir. Və nə layiq olan sözlər deyiblər. Elvin, bu Kerim. Üzdə, Kerim, üzdə olan xəsarətlərdir səndə. Yəni, başqa xəsarətlər də vardır, hansılar ki, görünmür. Bütün başım, bütün bədənim indi ekspertə gedəcək, onlardan cavab göstərəcəm. Mən xahiş edirəm cənab nazirdən, cənab prezidentdən, birinci xanımdan ki, bu işə baxılsın, yəni bu belə olmaz. İnsanı belə döyün, mən xəstə bir insanam, sağ olsun cənab prezident 190 manat ayda mənə pul verir. Mən Azərbaycanda yaşıram, mən müstəqil olmaq istəyirəm. Sizlə bir yerdə tutulan 11 nəfər olub, 11 də döyülüb. Yəni siz onun şahidi idiniz, döyülüb. Şahidiyəm. Bu günlərim səhər-səhər, bu günlərin 9-udur. Dünənlərim gecə Binəqədiyə məhkəmə 15 sütka verildi. Binəqədi məni qəbul eləmədi ki, qızdırmam 37-7 idi. Qaytardılar bölməyə. Bu günlərdə məni bölmədən bıraxdılar. Özüm də dəfələrlə təkrar alırdım ki, mənim ağ ciyərini vurmayın oradan, partlayar ölərəm. Mənim qardaşım da orada, bilmirəm necə olacaq.